Qənimət bəy, həqiqətən də müəyyən bir paradoks hiss olunur. Bir tərəfdən əlbəttə ki, Avropa Parlamenti bizim kimi, eynən Azərbaycan müxalifəti kimi bu qəfil prezident seçkilərini boykot eləyir, öz nümayəndələrini müşahidəçi kimi göndərmir. Avropa Şurası Azərbaycan nümayəndə heyətinin mandatını tanımır. Uzun illərdən sonra Azərbaycana qarşı ən sərt sanksiyasını tətbiq eləyir. ATƏT-in hesabatında Azərbaycanda bütün fundamental azadlıqların məhdudlaşdırıldığı, seçkilərin beynəlxalq standartlara uyğun olmadığı, xalqın iradəsini ifadə etmədiyi, saxtalaşdırıldığı, rəqabətsiz mühitdə keçdiyi vurğulanır və sizin də dediyiniz kimi ilk günlərdə yalnız avtoritar liderlər İlham Əliyevi təbrik eləyir. Amma sonrakı günlərdə bəli, biz Almaniyanın demək kanslerinin təbrikini görürük. Avropa Birliyinin nümayəndəsi Charles Michel'in təbrikini görürük. Avropa Şurasından da baş katibin təbrikini görürük. Böyük Britaniyanın deməli baş naziri Rishi Sunak'ın da təbrikini görürük. Nə baş verir? Mən elə bilirəm ki, bəri başdan deyim ki, mən bunu şəxsən səhv sayıram. Hesab edirəm ki, ümumiyyətlə Qərb liderləri uzun zamanlardır ki, avtoritar rejimlərlə münasibətlərdə yersiz ehtiyatlıq həyata keçirdirlər. Və biz bunun ağır fəsadını elə Rusiya rejimlə münasibətdə gördük. Bilirsiniz, Rusiya indi işğalçı belə deyək mahiyyətini göstərməyib ki. Təkcə bu işlər başlamayıb ki, 2022-ci ilin fevralın 24-də, 2008-ci ildə Gürcüstanda işğal başlayanda, 2014-cü ildə Krım Donbasın bir hissəsi işğal olunanda Rusiyaya sərt, adekvat reaksiya göstərilsəydi, bəlkə də bu böyük savaş olmazdı. O cümlədən başqa çoxsaylı nümunələr də var. Elə Azərbaycan hakimiyyətinin özünə münasibətdə də belə yersiz loyallıqlar var. Özünü doğrultmamış loyallıqlar var. Bilirsiniz, Qərb əvvəla bütöv deyil. Orada da ideallarına sadiqlik dərəcəsinə görə insanlar fərqlənir. Orada da özünün belə deyək də qrup maraqlarını, siyasi maraqlarını, öz konformizmini düşünən siyasətçilər var. Və eyni zamanda bizim nəzərimizcə səhv hesab olunan hesablamalar da var. Ona görə də mən hesab edirəm ki, mən şəxsən bu yanaşmanı səhv sayıram, amma mən onların hansı motivlə, xüsusən Avropa liderlərinin bunu hansı motivlə etdiyini düşünürəm ki, başa düşürəm. Onların indi hal-hazırda bir məqsədləri var. Cənubu, Qafqazı Rusiyadan qoparmaq. Onlar indi çətin bir vəziyyətdə qalırlar. Bəli, bizdən də yaxşı bilirlər ki, çünki onların ən parlaq nümayəndələrindən biridir Almaniyanın Avropa Şurasındakı nümayəndə heyətinin başçısı Frank Schwab. Nə dedi? Dedi, bütün seçkilərin öncədən nəticəsi bilinir və bu 92%-lik qələbə də diktatorlara yaraşan bir rəqəmdir. Deməli, bilirlər. Burada söhbət yoxdur ki, bilmirlər, yanılıblar, onları aldadıblar. Bu söhbət yoxdur. Bilirlər ki, ölkədə tam klassik avtoritar rejim var və hansı ki, o totalitarizmə keçid mərhələsindədir. Onu da yaxşı bilirlər ki, rejim şüurlu şəkildə bütövlükdə Qərblə konfrontasiya siyasəti elan edib. Baxmayaraq ki, ölkəsinin milli təhlükəsizlik konsepsiyasında Azərbaycanın avrointeqrasiyası yazılıb, amma ölkəyə bu cür rəhbərlik eləyən şəxs açıq-aşkar dili ilə deyir ki, bizim Avropa Birliyinə inteqrasiya eləmək fikrimiz yoxdur, biz Mərkəzi Asiyada olacağıq. Onlarla eyni siyasi, hüquqi, iqtisadi məkanı bölüşəcəyik. Bunun hamısını bilirlər. Ola bilərmi ki, biz bunların hamısını bilirik, onlar bilmirlər? Əlbəttə ki, bilirlər. Amma nəyə görə belə davranırlar? Bir daha ona qayıdıram. Hesab edirəm ki, Qərb liderlərinin bu coğrafiyada birinci prioriteti Azərbaycanla Ermənistan arasında bu müharibəni bitirməkdir. Sülh sazişinin imzalanması və Rusiyanın regiondan çıxarılması birinci prioritet hesab olunur. Onlar hesab edirlər ki, əgər indi bu vəziyyət indidən konfrontasiya dərinləşsə, bu vəziyyətdən Rusiya da istifadə eləyəcək. Azərbaycandakı rejim Rusiyaya daha da yaxınlaşacaq və Rusiyanı regiondan çıxarmaq mümkün olmayacaq. Ona görə də məncə bu motivlə həmin Qərb liderləri Azərbaycanın tam Rusiyanın kölgəsinə çevrilməməsi üçün, Azərbaycanın tam belaruslaşmaması üçün bu addımı atırlar. Şübhəsiz ki, təkcə buna görə yox. Açıq danışaq da Qərbin hansı təsir vasitələri var avtoritar rejimlərə? Birinci deməli mühakimə eləmək vasitəsi var, təsir var. Demək, mühakimə edirlər, kim imicindən narahatdırsa, onlar o neqativ imicin yaranmamasından ötürü o bəyanatları nəzərə alır, özünü düzəldir
Və deməli, həmin bu publik mühakimələr, tənqidlər öz işini görür. Yox, əgər bu təsir eləməyəndə, ondan sonraki mərhələ sanksiyadır. Sanksiya bəzən təsir eləyir, amma bəziləri olur ki, hətta sanksiyada təsir eləmir. Məsələn, Rusiya, Belarus kimi. Onlar təmiz gedirlər konfrontasiya, onda da nə qalır axırıncı? Hansısa bir yollansa onları devirmək. Görürsünüz nə qədər çətin bir yollardır. Yəni, bunu da nəzər almalıyıq da, biz bu dünya birliyinin də əlində sehirli çubuğu yoxdur. Onlar da bu mərhələlərlə keçməlidirlər. İndi onlar başa düşürlər ki, birinci o təzyiq mərhələsini Azərbaycana tətbiq edirlər. Azərbaycanda həqiqətən də əvvəlki illərdə olmayan təzyiqlər var. Nədən ibarətdir bu? Sentyabr ayının 14-də Avropa Parlamentinin Quba Dibadoğlu və digər siyasi məhbuslarla bağlı deməli, qətnaməsi, onların dərhal azad edilməsinin tələb olunması. Ondan sonra Senatda edilən demək, müzakirələr. Elə bu günlərdə təzədən 21 kongresmenin bircə müraciəti Quba Dibadoğlunun azad edilməsi ilə bağlı. Amma tək bu deyil. Avropa Şurasından gələn təzyiqlər, Avropa Parlamentinin bu seçkiləri boykot etməsi, ATƏT-in sərt prinsipial seçkilərlə bağlı mövqeyi, bütün bunların hamısı və ayrı-ayrı liderlərin, onları təkrarlamayayım, hamınız bilirsiniz, əvvəlki söhbətlərdə adları da çəkilib. Deməli, həm Avropa Birliyinin, həm ABŞ-ın çoxsaylı liderlərinin, rəsmi təmsilçilərinin Azərbaycandakı rejimi tənqid edən çıxışları, bunların hamısı siyasi təzyiqdir Azərbaycan hökumətinin. Azərbaycan hökuməti ona görə təntiyib. Amma bundan sonra növbəti mərhələ, əgər burada da Azərbaycan hakimiyyəti dayanmasa, o zaman nə baş verəcək? Sanksiyalar olacaq. Sanksiyalar, əlbəttə ki, Azərbaycan hakimiyyəti üçün risklidir. Amma eyni zamanda qərb dünyası da bunu asanlıqla getmək istəmir. Çünki bunun iki başı var. O zaman Azərbaycan öz sərhədlərinə dəmir pərdə çəkmiş ola bilər. Təbii ki, sonda balaca avtoritar rejimlər məğlub olurlar. Amma əlavə bir müddət, daha bir neçə il öz xalqlarına da zülm eləyirlər və o cümlədən dünyanın geopolitikasının qərbin istədiyi şəkildə şəkillənməsinə də mani olurlar. Yəni, bu axırıncı vasitədir. Ona görə də o axırıncı vasitəni seçməmişdən öncə qərb liderləri çeviş tərpənirlər və hesab edirlər ki, Azərbaycanın, Rusiyanın tam qəyyumluğuna keçməməsi üçün, Rusiyanın təhriki ilə Azərbaycanla Ermənistan arasında yeni bir savaşın başlamaması üçün, o cümlədən Azərbaycan hakimiyyətinin qərblə konfrontasiyanı bəhanə edib, ölkədə bütün demokratik fikirli insanlara qarşı səlib yürüşünə, əcinnə ovuna keçməməsi üçün, Avropa Şurası kimi qurumlardan çıxıb Avropa Məhkəməsindən də imtina etməməsi üçün və son çarə olaraq artıq konfrontasiya və sanksiyaların ancaq qalmaması üçün bir daha əllərini uzatsınlar İlham Əliyevə təşəbbüs göstərsinlər ki, gəl və bu işləri birgə görək. Ona görə də siz fikir verin, həmin o dünya liderlərindən gələn təbriklərdə, mən bunu təbrik deməyə də biraz çətinlik çəkirəm, çünki o mətnlərin heç birində sizin seçildiyiniz yazılmır, yazılır. Sizin bu vəzifəyə başlamağınız, yeni dönəmdə sizinlə birlikdə nə deyirlər? Demokratiya və insan haqları ilə bağlı sizinlə birlikdə işləmək istəyirik. Qarabağ münaqişəsinin nizama salınması üçün sizinlə birlikdə işləmək istəyirik. Çox açıq şəkildə qərb liderlərinin məqsədi Azərbaycanın anti-Avropa projesinə çevrilməsinə imkan verməməkdir. Rusiyanın, Belarusun biri olmasına yol verməməkdir. Ona görə də, məsələn, Almaniyanın kansleri Olaf Scholz zəng edib danışdı və İlham Əliyevin Münhen Təhlükəsizlik Konferansına səfəri alındı. İndi xəbər var ki, artıq ABŞ-ın dövlət katibi Blinken həm İlham Əliyevlə görüşəcək, həm də demək, Paşinyanla görüşəcək və ola bilsin üçlükdə də görüşlər olacaq. Və artıq ondan əvvəl bilirsiniz ki, Charles Michel İlham Əliyevin artıq razılığını alıb ki, Azərbaycanın 6 ay bundan əvvəl boykot elədiyi Brüssel formatı bərpa olunsun. Yəni, qərb liderləri nail olmaq istəyirlər ki, Brüssel formatı bərpa olunsun, Blinkinin Əliyev və Paşinyanla diyaloq masası bərpa olunsun, bu bölgədə, bu coğrafiyada yeni üçüncü bir müharibə çıxmasın, Rusiya ordusu burada qalmasın və Azərbaycan da daha da qəddar bir diktatorluğa çevrilməsin. İndi görürsünüzmü, əziz həmvətənlər, bu istədiklərin, onların çalışdıqları, bu məsələlərin hamısı bizim də marağımız uyğun deyilmi? Bizim də marağımız uyğundur. Hə, biz tələsirik, həm də istəyirik başqalarının əliyli olsun bu iş. Orada biraz düz eləmirik. Tələsməkdə düz eləyirik. Amma ancaq başqalarının əliyli bu iş olsun.
Charles Michel İlham Əliyevlə sərt danışsın və burada məhbuslar azad olunsun. Biden elə desin, Olaf Scholz belə desin və Azərbaycan öz-özünə demək tez bir müddətdə demokratikləşsin. Belə ümidlərə biz özümüzü qaptırmalı deyilik. Dünyanın heç yerində belə olmur. Deməli, biz nəhayət, bütün deməli kənardan da, daxildən də o asan qələbə yollarından gözümüzü çəkməliyik. Baxın, görün, mən neçə ildir bunu təkrar-təkrar bizim həmvətənlərimizə deyirəm. Biz nə vaxta qədər özümüzü aldatsaq ki, ölkənin içində hansısa bir lider, hansısa bir partiya, hansısa bir ittifak xalqın geniş iştirakı olmadan bu milləti xilas eləyə bilər, yanılacaq və məğlub olacaq. Biz nə vaxta qədər özümüzü inandırsaq ki, biz hamılıqla mübarizəyə qoşulmadan, ABŞ-ın liderliyi ilə, nə bilim Avropa Birliyinin liderliyi ilə, hansısa beynəlxalq təşkilatının liderliyi ilə Azərbaycana demokratiya gələcək, yanılacaq, məyus olacaq. Bax, onun olmaması üçün mən sizə deyirəm, əziz həmvətənlər, nə beynəlxalq birlikdən, nə hansısa konkret bir ağatlı oğlandan, bir fərddən, bir partiyadan imdad gözləməyin. Azərbaycan xalqı bilirsiniz nə vaxtı azad olacaq? Özü azad olmaq istəyəndə, özü hamılıqla mən azad Azərbaycanda yaşamaq istəyirəm. Mən Azərbaycanın azadlığı üçün gərəkən bədəli ödəməyə hazıram. Mən payıma düşən fədakarlığı mənə deyin, o fədakarlığı mən eləməyə hazıram. Qorxuma qalib gəlməyə mən hazıram. Tək mən Azərbaycanda demokratiyanı bərqərar edeyim. Tək mənim gələcək nəsillərim azad firavan ölkədə yaşasın. Mən üzərimə düşən fədakarlıq payını eləməyə hazıram. Biz deyəndə Azərbaycan onda azad olacaq.